Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Məktəblərin noyabrda bağlanması ilə bağlı yayılan məlumatların heç bir əsası yoxdur. Bunu ART telekanalının diqqət efir verilişində Təhsil Nazirliyinin mətbuat katibi Cəsarət Valihov deyib. O bildirib ki, məktəblərdə koronavirusa yoluxma ilə bağlı təşviş yaradacaq hal yoxdur. Pandemiya problemlərlə yanaşı yeni imkanlar da yaratdı. Force major halları ötənlə nisbətən indi daha hazırlıqlıyıb. Çünki artıq müəyyən qədər təcrübəmiz var.